9 Hüseyn Qasımov. Zirvə komandası hücum qurmağa çalışır. Qapıya zərbə, top qapıdadır. Hüseyn Qasımov buraxılan qollardan birinin əvəzinə çıxır. Əli topu irəli vurur. Hüseyn solla oynuyor. Qapıya zərbə, daha bir zərbə. Hüseyn ikinci qolunu vurur və zədə alır. Görüşün 44-cü dəqiqəsində Zirvə komandası buraxılan qollardan birinin də əvəzinə çıxır. Bu qol 44-cü dəqiqəyə təsadüf elədi. 44 rəqəmi isə bizim üçün xüsusi bir əhəmiyyət kəsb edir. Allah şəhidlərimizə rəhmət eləsin. Bir daha Hüseyn Qasımov və beləliklə hakim artıq görüşü bitirir. Hər iki komandaya bugünkü oyuna görə təşəkkür edirəm. Amma rubrika sadiq qalaraq hər komandadan bir nəfər oyunun ən yaxşısı seçirəm. Zirvədə 9 nömrə Hüseyn Qasımov, oyunun ulduzu isə Neftçi İdman Klubunun 10 nömrəli futbolçusu Etibar Seyidovdur. Və bizə ayrılmış vaxt burada başa çatır. Sağ olun, gələn görüşlərə dək.